Çox hörmətli tamaşaçılar, salam, sabahınız xeyir olsun. Həftənin ilk iş günüdür və İdman Səhərdə ilk efirini həftə içi başladı. Hər birinizə xoş gün, uğurlu gün arzuluyuruq və İdman Səhər bu gündə çox maraqlı olacaq. Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. İdman Səhərin bu həftə içi nəzərdə tutulan ilk buraxılış efirdədir. Bu dəfə də sizə maraqlı sujetlərdən, rubrikalardan söhbət açacağıq. Maraqlı qonaqlarımız olacaq. Demirəm, hansı idman növündən danışacağıq. Odur ki, gözünüz bizdə olsun, biz başlayırıq idman xəbərləri ilə. Ötən gün futbol üzrə İngiltərə Premier Liqasında 9-cu tura turun daha doğrusu bir qarşılaşması oynanıldı. Maraqlı görüş keçirildi. Aston Villa doğmaz rakiblər önündə West Ham'i 4-1 hesabı ilə məğlub elədi. Bu nəticələrdən sonra hal-hazırda turnir cədvəlinə nəzər yetirsək, Aston Villa 19 xalla 5-ci pillədə qərarlaşıb, West Ham isə 14 xalla 9-cu yerdədir. Turnir cədvəlinə Manchester City başçılıq eləyir. Daha doğrusu Arsenal'la eyni xala malikdirlər. 21 xalları var və 1-ci, 2-ci pillələri bölüşürlər. Liverpool 20 xalla 3-cüdür. Tottenham elə eyni xalı toplayıb 4-cü yerdə qərarlaşıb. Aston Villanı dedim. Sonrakı pillələrdə Newcastle, Brighton, Manchester United komandaları qərarlaşıblar ki, Chelsea turnir cədvəlini axtarıram, ancaq 10-cu pillədə qərarlaşıb. İngiltərə Premier Liqası haqqında mənə gəlir ki, kifayət edir ki, siz alaq İtaliya A seriyasına. Ötən gün İtaliya A seriyasında çox vacib, maraqlı, gərgin, prinsipial bir qarşılaşma var idi. Milan və Juventus komandaları qarşılaşırdılar. Bu oyunda qapılara cəmi bir gol vuruldu və Juventus növbəti qələbəsini qazandı. Bu nəticələrdən sonra İtaliyada ilk pillədə 22 qarşılaşma var idi. Barcelona Atletik Bilbao-nu qəbul və məqlub elədi 1-0 hesab ilə. Yeganə qolu təsəvvür edin ki, 17 yaşlı bir oğlan vurdu, Mark Guyu. Bu uşaq, təsəvvür 17 yaşı olduğuna görə uşaq deyirəm, bu futbolçu 17 yaşı var, meydana çıxdıqdan sonra cəmi 33 saniyə sonra komandasına yeganə qələbə qazandırdı ki, bəli, həmin o yeganə qolu da məhz Barcelona-nın heyətində o vurdu. Qaydaq Azərbaycan Premier Liqasına. Azərbaycan Premier Liqasında 10-cu tura həftə sonu yekun vuruldu. Maraqlı nəticələr qeyd alındı. Misal üçün, turun son qarşılaşmasında Qəbələ və Araz Naxçıvan komandaları qarşılaşırdılar ki, Araz Naxçıvan Qəbələni Qəbələdə 4-1 hesabı ilə məğlub elədi. Turun digər oyunlarında Turan Tovuz Qarabağla 2-2 hesablı bərabərliyə razılaşdı. Nefçi Səbaili 4-2 hesabı ilə məğlub elədi. Kəpəz Zirə qarşılaşmasında qapıları ümumiyyətlə qol vurulmadı və sabah nəhayət ki, qələbə qazanmağı bacardı. Sumqayıt Neyn adlı komandasını 3-1 hesabı ilə üst elədilər. Bax, bu da Azərbaycan çempionatı haqqında. Ətraflı, geniş məlumat verdim. Aha. Çox sağ ol. Davam edirik qızıl kimi xəbərlərimizlə. Niyə qızıl? Üzümüzü güldürməyi bacarırlar və vətənə qızıl medallarla geri dönürlər. Söhbət hansı idman növündən gedir, indi sizə ətraflı məlumat verəcəm. Bildiyimiz kimi, judo üzrə Latviyanın paytaxtı Riqada Avropa Kuboku keçirilirdi və bizim idmançılarımız Riqaya yola düşmüşdülər. Fərqli çəkidə idmançılarımız mübarizə apardı, nəticə itibarilə isə 4 qızıl, 3 gümüş və 5 bürünç medal qazandılar. Və əgər sizə maraqlıdırsa, daha ətraflı deyə bilərəm ki, idmançılarımız 7 çəkidə mübarizə aparırdı və 16 judoçu vətənimizi təmsil edirdi. Qızlar və oğlanlar müxtəlif çəki dərəcəsində bütün qalib olan idmançılarımızı təbrik edirik. Uğurları bol olsun. Mən elə eşitməmişəm. Bəlkə sən eşitmişsən. Azərbaycanda ümumiyyətlə qaynanalar günü deyilən bir gün var. Qeyd olunur ümumiyyətlə. Bu mövzuya biraz yadam deyə yox, ümumiyyətlə eşitməmişəm. Ancaq Kipirdə deyəsən qəmərli başda qeyd edirlər. Çünki Kipirin Aris klubu Etnikosu 2-0 hesab ilə məqlub elədiyi maçda həmin o qaynanalar günün əməlli başda təmtəraqla qeyd ediblər. Meydan sahibləri təsəvvür edin ki, ondan çox qaynananı stadiona dəvət edib, biletsiz, pulsuz, parasız və onlara gül, çiçək, hədiyələr təqdim ediblər. Elə biz də gül çiçək təqdim eləyə bilməsək də, buradan bizi izləyən bütün qaynanaları salamlayırıq. Sabahınız xeyir olsun deyirik. Keçin olaq Qazaxıstana. Çünki Qazaxıstan çempionatında artıq çempion məlumdur. İndiyə kimi 2 dəfə ölkə kubokun qazanmışdır. 2 dəfə də bürünç mükafatçı olmuşdular ölkə çempionatında. Hələ Qazaxıstan çempionu ola bilməmişdilər. Orada Basıq klubu, baxmayaraq ki, 74 yaşı var komandanın və tarixində ilk dəfə Qazaxıstan çempionu adını qazanıb. Davam edirik. Daha bir
xoş xəbərlə. Çünki bu dəfə bizə xoş xəbəri veteran idmançılarımız verdi. Bildiyimiz kimi oktyabrın 17-sindən 22-sinə də bu xəbəri hətta anons da etmişdik. Yunanistanın Ultraki şəhərində güləş üzrə veteranlar arasında dünya çempionatı keçirilirdi. Və bizim idmançılarımız həm sərbəst güləş üzrə, həm Yunan-Roma güləşi üzrə öz güclərini sınadılar və vətənə qızıl medallarla geri dönürlər. Qeyd edək ki, burada hakimlər də bizim ölkədən iştirakçılar idi. Xəyal Əliyev, Sevinç Yusubovanı da xüsusi vurğuluyuruq. Həm hakimlərimiz ədaləti qorudular, həm də idmançılarımız dünya qalib oldular. Hər birini təbrik edirik idmançılarımıza. Və basketbolla davam edək, çünki basketbol üzrə Azərbaycan çempionatında yeni mövsümə start verildi. 10 komanda mübarizə aparır bu ilki çempionatda və turun açılış, daha doğrusu mövsümün açılış maçı Cəlilabad və Səhrəçi komandalar arasında keçirilirdi ki, Cəlilabadlar 86-76 hesablı qələbəyə sevindilər. Günün digər, daha doğrusu turun digər oyunları nəzər yetirək, bugün 19:30-da Neftçi və Xəzri komandaları üz-üzə gələcəklər. Ayın 28-sində daha iki görüşün keçirilməyi planlaşdırılır. NTD Sumqayıtla üz-üzə gələcək. Eyni vaxtda, yəni saat 15-də Xırdalan Şəki komandaları arasındakı bir qarşılaşma da keçiriləcək ki, ilk tura oktyabrın 29-unda saat 18-də başlayacaq Gəncə Sabah maçı ilə. Bütün komandalara şans, uğurlar arzuluyuruq. Elə sər-sər futbol haqqında da sən çox məlumat verdin Orxan. Mən isə futbolda qidalanmadan məlumat vermək istəyirəm. Diqqətiniz bizdə olsun. Müasir futbolun tarixi İngiltərədən başlasa da, onun primitiv variantları ilk dəfə 2200 il əvvəl Çində oynanmışdı. Hazırda futbolla hər yaşda insan məşğul ola bilər. Güclü, zəif, arıq, kök, qız və ya oğlanlar. Bunun heç bir fərqi yoxdur. Bütün dünyanı zəbt edən bu idman növündə qidalanma qaydaları da demək olar ki, hər kəs üçün eynidir və dəqiq qidalanma norması yoxdur. Əsasən, karbohidratlarla zəngin diyetlər tövsiyə olunur. Bundan əlavə, protein, vitamin və minerallarla bol qida rasionunda yağlı yeməklərdən mümkün qədər az istifadə olunur. Məsləhət görülür. Çünki futbolçunun vücudu məşq vaxtı daha çox enerji xərcləyir. Əzəllər daha güclü qatlanır. Ürək döyüntüləri sürətlənir. Damarlarda qan daha sürətlə ötürülür. Ağciyərlər sürətlə çalışırlar. Bütün bu səbəblər daha çox enerji itirməsinə səbəb olur. Futbolçu məşq təyin olunan vaxtda ən az 2 saat qalmış yemək yeməlidir. Bu zaman orqanizm həm yüngül, həm də enerjili olacaq. Futbolçular üçün səhər yeməyini ötürmək böyük səhv sayılır. Çünki səhər yeməyi günün qalan hissəsi üçün enerji mənbəyidir. Yağ, bal, qaymaq, ağartı məhsulları, yulaf və yumurta ilə zəngin səhər yeməyi gün ərzində itiriləcək enerjini sanki əvvəlcədən depoya yığır. Ət, toyuq və dəniz məhsulları ilə zəngin yeməklər futbolçuların gündəlik qida rasionuna daxil edilir. Çünki onların tərkibində olan protein sağlam orqanizmin formalaşması üçün əvəzsizdir. Kəsmik, qatıq və az yağlı qaymaq orqanizmdə maddələr mübadiləsinin düzgün getməsinə və metabolizmanın sürətlənməsinə kömək edir. Qida əlavələri və vitaminlər qəbul etmək də məqsədə uyğun hesab olunur. Müxtəlif göyərti məhsulları, meyvə və tərəvəzlər, xüsusilə avokado yemək əzələ kütləsinin qidalanması üçün əvəz olunmazdır. Futbolçular üçün ən yaxşı meyvələr banan, portakal və alma hesab olunur. Qarpız və yemiş isə orqanizmdə suyun balanslaşmasına yardım edir. Üzüm, qara gəval isə ürək əzələlərinə yaxşı təsir göstərir. Yüksək fiziki yükləmələr zamanı orqanizmin hərarəti yüksəlir, ürək döyüntüləri artır. Məşq zamanı çıxan tər isə orqanizmin normal hala dönməsinə yardım edir. Buna görə də futbolçular gün ərzində təxminən 3-4 litrə qədər maye qəbul edə bilərlər. Növbə gəldi, çatdı. Təqvimə tamaşaçıları çox intizarda saxlamırıq. Hər zaman təqvim rubrikası izləyicilərimiz üçün maraqlı olur. Elə görək, 23 oktyabr idman tarixində hansı hadisələrlə idmançılar yadda qalıb? Baxaq. Polşa futbolunun əfsanəsi Kazimierz Deyna 1947-ci il oktyabrın 23-də dünyaya gəlib. Kariyerasına Lodz klubunda başlayıb.
Lakin onun heyətində yalnız bir oyun keçirdikdən sonra daha çox tanınan Legia komandasına keçib. 1960-cı illərin sonunda 2 dəfə milli çempionatın qalibi oldu. Elə həmin dövrdə Polşa seçməsinə cəlb edilib. Polşanın heyətində 1972-ci il Münxen Olimpiadasının qızıl. 2 il sonra yenə Almaniyada bu dəfə dünya çempionatının gümüş mükafatlarına yelənib. 1976-cı ildə Monreal yay olimpiya oyunlarında da ikinci yeri tutub. 3 dəfə Polşanın ən yaxşı futbolçusu seçilib. Milli komandada 97 oyun keçirən Deyna 41 gol vurub. 1981-ci ildə Qələbəyə qaçış adlı bədii filmdə çəkilib. Bu ekran əsərində 2-ci Dünya müharibəsində keçirilən tarixi futbol oyunundan bəhs olunur. Filmin çəkilişləri başa çatandan sonra Kazimej Amerika Birləşmiş Ştatlarına mühacirət edib. Orada San Diego Sockers və San Diego Əfsanələri komandalarında oynayıb. 1989-cu ildə San Diego'da avtomobil qəzasında həlak olub. 1994-cü ildə Polşa Futbol İttifaqı və ölkənin idman nəşrlərinin keçirdiyi rəy sorğusunda Kazimej Deyna bütün dövrlərin ən yaxşı Polşalı futbolçusu hesab olunur. Oktyabr Ukrayna laver çəkən Yana Dementyevanın da doğum günüdür. 1978-ci ildə Xarkov şəhərində anadan olan idmançı erkən yaşlarında atletika ilə məşğul olsa da sonradan avar çəkmə bölməsi. Bu növ üzrə yarışlarda yüksək nailiyyətlər qazanıb. 2004-cü ildə Afina Olimpiadasında 4 nəfərli qayıqlarda 3-cü yeri tutub. Lakin tez zamanı müəyyən olundu ki, komandanın üzvü Alfrenko dopingdən istifadə edib. Buna görə Ukrayna kvarteti medallardan məhrum olundu. 4 il sonra Pekin Olimpiadasında Yana bu dəfə finala çıxdı. Həlledici mərhələdə onlar 7-ci yerlə kifayətləndilər. Bundan sonra Dementyevanın karyerasında yüksəliş dövrü başlandı. O 4 dəfə Avropa çempionu oldu. Dünya çempionatlarında isə 1 qızıl və 1 gümüş mükafata yələndi. Yana Dementyeva karyerasının ən böyük uğurunu London 2012 Olimpiadasında qazanıb. O Anastasiya Kozhenkova, Yekaterina Tarasenko və Natalya Dovgotko ilə birlikdə Olimpiya çempionu olub. Bax belə. 23 oktyabra nəzər salandan sonra yenidən studiyadayıq. Bəli, xəbərlərimizlə davam edirik. Bilirəm ki, bu dəqiqə diqqətlərin əksəriyyəti Qarabağın Avroliqadakı qrup mərhələsindəki həftə sonu öz çempionatlarında göstərdikləri nəticələr haqqında məlumatlaradır ki, hansı nəticələri göstəriblər. Diqqətiniz məndə olsun. Deməli, Almaniya Bundesliqasının 8-ci turunda Bayer Leverkusen növbəti maçına çıxmışdı. Wolfsburgun səfərdə qonağı idi və 2-1 hesablı qələbə qazandı ki, maksimum nəticə ilə irəliləyir. Turnir cədvəlinin ilk pilləsində qərarlaşıb. Hələli 8 oyunu yalnız birində Bayer Leverkusen Xabi Alonso'nun komandası heç eləyib. Digər oyunda digər rəqibləri üçün əl çatmazdı Almaniyada. İnanırıq ki, həmin o məğlub etməzlik seriyasına Qarabağ son qoyacaq elə Almaniyada. Norveçdə Möldü 25-ci turda Brand səfərinə yollanıb və orada 2-3 hesabı ilə uduzub. Ancaq bundan fərqli olaraq, Möldüdən yəni fərqli olaraq, komandamızın digər rəqibi Haken İsveç çempionatının 27-ci turunda doğmaz rəkişlər önündə Nordköping komandasını qəbul edib və 4-1 hesablı qələbə qazanıb. Görünür, Qarabağa məğlubiyyətdən sonra toparlanmağı bacarıblar İsveçlilər. Elə İsveç çempionatından söz düşmüşkən, milli komandamızın üzvü Musa Qurbanlı Yurgorden heyətində növbəti maçına çıxdı. 73 dəqiqə oynadı. Hammarby ilə qarşılaşırdı onun komandası Dolmaz Akeşlər önündə. Ancaq 90 dəqiqə ərzində qapılara top vurulmadı. Yəni, nə Musa, nə də komanda yoldaşları rəqib komandanın qapısına qol vura bilmədilər. Elə həm yerlərimizdən söz düşmüşkən, Coşkun Ciniyevin Ümraniyəsporu Türkiyənin 1-ci liqasında insanı qəbul edirdi. 3-2 hesablı qələbə qazandı. Coşkun Diniyev 90 dəqiqə meydanda oldu. İlk qolun məhsullar ötürməsində Coşkun Diniyev verdi. Çox sağ ol Orxan ətraflı məlumata görə, amma gimnastlarımızı unutmuruq. Çünki hər zaman qələbə qazanan gimnastlarımız bu dəfə də təbii ki, qələbə qazandılar. Bildiyimiz kimi, Azərbaycan yığmasının üzvləri, adlarını da indi çəkəcəm, Ağasiyev Rəhimov və Raziyə Seyidlidən ibarət qarışıq cütlü Bolqarıstandaydı. Daha dəqiq desək, Bolqarıstanın Varna şəhərindəydi. Çünki burada 31-ci Avropa çempionatı keçirilirdi və bizim idmançılarımız qələbə qazanmağı bacardılar. Daha doğrusu, 7 qızıl və 2 gümüş medala sahib çıxdılar, amma digər idmançılarımız da var. Onlar da hər zaman əzimlə öz güclərini sınayırlar. Daniel Abbasov və Murat Rəfiyevdən ibarət kişi cütlüyünü də unutmuruq, çünki qalib olanlar sırasındadır.
Ve sıra geldi çatdı növbəti təqvimə. Növbəti təqvimimizdə bugün Arsen Wenger'in doğum günüdür. 74 yaşını qeyd edir Fransalı məşqçi, idmançı. Ama daha ətraflı bu idmançı haqqında sujetdən biləcəyik. Rejissorlarımız təqdim etsin, siz də baxın, biz də baxaq. Elə binalar var ki, onların adı çəkiləndə və ya qarşısına dayananda mütləq memarını xatırlayırsan. Futbol klublarının da memarlıq nümunəsinə bənzətsək, bu mənada bəzilərinin məhz inşaatçısı ilə assosiasiyası olduğunu da görərik. Belə klublardan biri, bəlkə də birincisi Arsenaldır. Futbol azərkeşlərinə Arsenal deyəndə nəyi və ya kimi xatırlayırsınız sualını verəndə, mütləq birinci cavabları Arsen Wenger olacaq. De möhkəmdir ki, adlar arasında sarsılmaz birliği var. Bəli, bugün və yenidən efirdəyik. Bizə yeni baxanlar sabahınız xeyir olsun. İdman xəbərləri ilə davam edirik. Qızıl Əlcək beynəlxalq turnirinə nəzər salmaq istəyirəm. Serbiyanın Çaçak şəhərində keçirilirdi bu turnir və boks üzrə. Ölkənin iştirak etdiyi bu yarışda bir gümüş və iki bürünç medalla başa vurdu. Burada fərqli şəkildə mübarizə aparırdı bizim idmançılarımız və Qızıl Əlcəyi deyərdik ki, üçüncü yerdə bitirdilər və beynəlxalq dərəcəli referimiz Qızıl Əlcəyin təşkilatçıları tərəfindən də xüsusi kubokla mükafatlandırıldı. Futbol üzrə Bolqarıstan çempionatında 14-cü turun oyunları keçirilir. Bizim üçün niyə maraqlıdır Bolqarıstan çempionatı? Ona görə ki, milli komandamızın üzvü Cəlal Hüseynov Arda klubunda forma geyinir və Arda'nın heyətində ötən gün növbəti maçına çıxmışdı. Start heyətində yox idi Cəlal. Udaqare isə qarşılaşmanın 61-ci dəqiqəsində daha doğrusu meydana daxil oldu. Son 30 dəqiqəni meydanda oldu, ancaq həmin oyunda ümumiyyətlə qol səsi eşidilmədi. 0-0 hesablı bərabərliklə yekunlaşdı həmin qarşılaşma. Bu nəticələrdən sonra Arda klubu 23 xalla 6-cı pillədə qərarlaşıb. İlk pillədə isə 30 xalla, cəmi 7 xal Arda Lokomotiv Plovdivdən geri qalır. Və davam edirik Formula 1-lə. Elə qeyd edim ki, Formula 1 sevərlər İdman TV vasitəsilə də siz canlı-canlı bütün Grand Prix-ləri izləyə bilərsiniz. Nəticələr haqqında məlumat vermək istəyirəm. Red Bull komandasının Niderlandlı pilotu Max Verstappen Formula 1 Dünya Çempionatının 18-ci mərhələsində Amerika Birləşmiş Ştatları Grand Prix-sində sprint yarışının qalibi olmağı bacardı və bu yarış Austin-də, Texas-da keçirilir. Dövrəsində. İkinci yeri isə Mercedes-dən Britaniyalı Lewis Hamilton, üçüncü yeri isə Ferrari-ni təmsil edən Monakolu Charles Leclerc tutdu və biraz da ətraflı məlumat vermək istəyərdim. Verstappen ümumi hesabda vaxtından əvvəl qələbəsini təmin etməyi bacardı və 3 qat dünya çempionu oldu. Hazırda isə onun xalında 441 xal var və ancaq komanda yoldaşı Meksikalı Sergio Perez-dən geri qalır. Belə deyək, Formula 1 sevərlər İdman TV bu şəraiti sizin üçün yaradıb və vaxt itirmədən elə Formula 1 İdman TV-də canlı-canlı izləyə bilərsiniz. Yeri gəlmişkən bir sevinirici şad xəbəri də mən diqqətinizə çatdırmaq istəyirəm. Deməli, Akrobatika Gimnastikası üzrə Azərbaycan yığmasının üzvləri Bolqarıstanın Varna şəhərində keçirilən 31-ci Avropa çempionatında qızıl medal qazanıblar. Gənclər Nəzrin Zeyniyeva, Zəhra Rəşidova və Anahita Başiridən ibarət qadın qrupu fəxri kürsünün birinci pilləsinə qalxıb, onlar balans hərəkətlərində bütün rəqiblərini qabaqlamağı bacarıblar. Təbrik edirəm, qızlar. Təbriklər. Sırada isə növbəti təqvimimizdir. Söhbət Zubizarreta Andoni-dən gedir. Bu, İspaniyalı futbolçudur və futbolçunun həyatı, nailiyyətləri, hansı komandada oynayıb, bu haqda çox maraqlı bir sujet hazırlamışıq. Təklif edərdim ki, sujeti izləyək. Buyurun, baxaq. Bəli, qısa bir fasilədən sonra yenidən efirdəyik və çox maraqlı sırada bir sujetimiz var, frizbi haqqında. Əslində, bu rəngarəng dinamik idman növüdür, amma daha detallı bu idman növü haqqında növbəti sujetdən biləcəyik. Thank you.
Frisbee adətən plastikdən hazırlanmış və diametri təxminən 20-25 cm olan diskdir. İlk dəfə 13 yanvar 1957-ci ildə VAMO tərəfindən istehsal edilən frisbee hər bir yaş qrupundan olan insanlar tərəfindən oyun məqsədi kimi istifadə olunur. Ondan həmçinin heyvanları, xüsusən də itləri oynatmaq üçün yararlanırlar. 1950-ci illərdə Walter Frederick Morrison adlı bir sahibkar ictimaiyyətin uçan naməlum obyektlərə olan marağını nəzərə alaraq onlara oxşar oyuncaq yaratdı. Bəli, bu oyuncaqlar kiçik uçan boşqablara bənzəyirdi. Morrison ilk dəfə bu oyuncağı Pluton Plate adlandırdı və o tez bir zamanda məşhurlaşdı. VAMO adlı şirkət isə oyuncağı istehsal edildi. VAMO adlı şirkət isə oyuncağı istehsal edirdi. Bu yöndə satışların həcmini və əhatə dairəsini artırmaq istəyən firma əməkdaşı Richard Kneri Amerika Birləşmiş Ştatlarının şərqinə göndərdi. Uzun səyahətləri zamanı Kner kollec tələbələrinin bir-birinə konserv qapaqları ataraq oynadıqları oyunu görüb. Tələbələr bu oyunu frisbee adlandırdılar. Əslində bu ad 1800-ci illərdə qurulan və evlərə qalay qutularda tort və peçenə təqdim edən şirkətə aid idi. Şirkətin qurucusu William Russell frisbinin şəkli qutuların üzüklərini bəzədi və tələbələr oyunun adını onun şərəfinə verdilər. Kner 1959-cu ildə frisbee adını qeydiyyatdan keçirdi. Bundan sonra oyunun adı belə adlandırılmağa başladı. Uşaqların sevərək oynadığı oyuncaq olan frisbee sonradan böyüklərin də gəzinti və çimərliklərdə oynadığı bir oyuna çevrildi. Çox maraqlı sujet idi. Bəli, izlədiyi sujet idi, doğrudan maraqlı idi. Mən istəyirəm ki, qonaqları dəvət eləməmişdən qabaq, onlar haqqında qısa da olsa məlumat verim. Çünki futbol üzrə Azərbaycan Premier Ligasında 10-cu turun yekunlaşdığı haqqında və nəticələr haqqında məlumatınız var. Qonaqlarımız da bu 10 komandadan birini təmsil edirlər. Daha doğrusu, Sumqayıtın eyni adlı komandasını və xəyalə vaxt itirmədən qonaqlarımızı dəvət eləyəcək gəlsinlər. Dəvət edirik. Faiq Hacı Məhər Sumqayıt Futbol Komandasının idman direktoru, Fərhad Həsənov Sumqayıt Futbol Akademiyasının koordinatoru, Zaur Xudiyev Marketing Departamentinin rəhbəri. Buyurun, salam, sabahınız xeyir olsun. Xoş gəlmişsiniz idman səhərə. Buyurun, əyləşin. Sabahınız xeyir olsun. Buyurun, əyləşin. Özü də hədiyələrlə gəlib. Topumuzu zal, əvvəldən götürək. Buyurun. Bu yəqin, bu imzalarlandır. Bəli, bəli, bütün futbolçuların. Təşəkkür edirik hədiyəyə görə. Çox sağ olun. Minnətdarım. Lap yerinə düşdü səhər-səhər. Aha. Demək, efrimiz davam edir, hörmətli tamaşaçılar. Artıq xəyalə qonaqlarımızı təqdim elədi. Sumqayıtın, belə başlayaq lap mövsümdən də, yeni mövsümdən. Hal-hazır ki, qeyri-stabil çıxışı nədən xəbər verir? Misal üçün, 9-10 oyuna 11 xal səhv eləmirəmsə qazanıb da komanda. Birinci, kimdən başlayaq? Vay məhv sizdən. Faiq müəllim, daha yaxşı. Məndən başlayaq. Buyurun. Buyurun. Nə deyə bilərsiniz ümumiyyətlə? Yaxşı, çox istəyirdik ki, Samir müəllim burada olsun, o suala Samir müəllim başlayırsınız. Bəs xəbərlə başlayırsınız. Samir müəllimi başqa bir tədbirə bugün göndəriblər, çağırıblar, dəvət ediblər. Ona görə də bugün burada iştirak eləyə bilmir. Biz də istəyərdik bugün qoşulsun. O ki, qalır qeyri-stabil çıxışa. Bizdə də komanda yeni qurulub. Komandanın... Demək olar 40%, 50% heyəti dəyişilib. Təbii ki, şablon səslənsə də biraz vaxt lazımdır, zaman lazımdır. Düşünürəm ki, düzgün yolu seçmişik və yaxın gələcəkdə bir nəticəsini görəcəyik. Fərhad müəllim qonaq deyil əslində. Fərhad müəllim evin sakinlərindən biridir, vaxtı ilə işləyib Dövlət Televiziyasında. Xoş gəlmişsiniz bir daha Fərhad müəllim evimizə. Necə gedir işlər Sumqayıtda? Əvvəla fürsətdən istifadə edib, hamınızı salamlayıram. Xoş gəlir. Mən yarım saatdir buradayım. Bu yarım saat ərzində işlədiyim kollektivin əməkdaşları ilə görüşdüm. Elə bil, o 10 il keçməyibdir. Elə bil, dünən mən burada işdə olmuşam, bugün yenə də gəlmişim bura. Hamını salamlayıram. Çox xoşdur və minnətdarıq ki, siz bizi yada salmışsınız. Siz həmişə yaddasınız. Buradayıq. İşlə əlaqədar... Akademiyanın işi bizdə profesional qurulubdur. Bugün mən belə qəti deyə bilərəm ki, biz akademiyanın işi
düz yoldadır. Və nəticələr də onu göstərir. Uşaqların futbola gəlmələri, qabaq biz haradansa uşaq dəvət edirdik, xahiş edir gəlsin. İndi bizdə o... Artıq öz uşaqlarımız. Öz uşaqlarımızdan başqa ikinci qruplar yaranıqdır ki, qıraqda qalmasınlar. A komandaların, hər yaş qrupunun B komandaları var. Yəni ki, onlara bütün şəraitlər yaradırıq ki, uşaqlar boş vaxtlarını kompüter arxasında vaxtlarını itirməsinlər. Gəlsinlər, təmiz havada futbol oynasınlar, uşaqlarla görüşsünlər. Yəni, iş öz yolu ilə gedir. İnanıram ki, gələcəkdə əsas komandamız o sualı, birinci o sualı verməmək üçün ki, niyə belədir? Yəni, gələcəkdə o uşaqların köməkləriyə o sualı verməyəsiniz bir də bizə. Danışacaq Sumqayıt futboluna. Sumqayıt futboluna ətraflı danışacaq. Özüm də Sumqayıtdan çıxdığım üçün bilirəm Sumqayıtda hansı potensialın olduğun futbolla bağlı. Zaur, yeni işlə bağlı təbrik edirəm ilk növbədə. İşlər necə gedir? Qaydasındadır, hər bir şey yolla düşüb artıq. Aha, işlər yəqin ki, çoxdur, təzə-təzə ümumiyyətlə... İş əlbəttə hər zaman çoxdur, xüsusilə də media və marketing sahəsində çalışırsansa da sənə daim işin çoxdur. Hansı yeni layihələriniz var? Klub olaraq bir neçə yeni, istər idman planında, istər media və marketing sahəsində yeni layihələr var, yeni planlaşdırılan işlər var. Əsasən, Bəyax Fərhat mənim də düzgün qeyd elədi, vurguladı. Akademiya ilə bağlı müxtəlif yönlü layihələrimiz var. Məsələn, bizim akademiyamız Qətərin Aspire Akademiyasının çox məşhur bir dünya səviyyəli bir məşhur futbol akademiyasıdır. Onların dəvəti ilə noyabr ayında səfərimiz planlaşdırılır, onunla bağlı hazırlıqlarımız davam edir hazırda. Bundan əlavə noyabr ayında yəqin ki, bir məktəblilərin düşərgəsini təşkil edəmək istəyirik, belə bir layihəmiz də olacaq. Marketinqlə bağlı müəyyən klubun görülən işlərin, klubun imicinin yaxşı tanıdılması üçün müəyyən planlarımız var ki, bunları tədricən pillə-pillə yerinə yetirməyə çalışırıq. Ümumiyyətlə, belə dediyim ki, iş çoxdur, dayanmadan çalışırıq işləyir. Uğurlar yorulmayasın. Fahim mənim, bir qədər əvvəl Sumqayıtdan futbol potensialından danışdıq. İstəyərdim, həqiqətən Sumqayıtda futbolu uşaqdan böyük hər kəs sevir. Akademiya demişkən, bugün futbola məşğul olmaq istəyənlər çoxdur. Elə Sumqayıt klubunun özündə də yeri gəlmişkən, bugün elə əsas heyətdə də Sumqayıtlılar var. Bax, bununla bağlı hansı addımlar atılır, uşaqları klub akademiya cəlb eləmək istiqamətində hansı işlər görülür? Bu adda istəyərdim, ətraflı məlumat verəsiniz. Fərhad müəllim dediyi kimi, əvvəllər biz uşaqları axtarırdıq ki, götürək, cəlb eləyək, futbola cəlb eləyək. Amma indi son dövrdə elədi ki, futbolçular, uşaqlar özləri gəlirlər, futbola yazılmaq istəyirlər. Artıq kütləvi halda gəlirlər. Həddindən artıq çox komandamız var. Əvvəl, məsələn, 7-8 komanda var idisə, indi artıq 15-dən çoxdur. Hər bir əsas komandanda B komandası da yaradılır. Yəni, o qədər uşaqlar çox gəlir ki, biz özümüzə də xoşdur, amma şəraitimizə uyğun olaraq biz də çalışırıq ki, heç kimi qıraqda saxlamayaq, heç kimi qıraqda qalmasın. İstənilən bir uşağı götürürük. Təbii ki, üzərində çalışırlar, peşəkar... Baxışdan keçirilir təbii ki. Baxışdan da keçiririk, məşqçilərin sayını artırmışıq ki, heç bir uşaq qıraqda qalmasın. Amma həm də ən yaxşılarını seçirsiniz yəqin ki. Bilirsiniz necə, bir balaca bir zəif uşaq da ola bilir, amma uşağın... Sevgisi varsa, həvəsi varsa. Tək o deyil də, yəni 8-9 yaşlı uşaq... Əsas istedad olmalıdır, yəni sevgi hamı sevir. İstedadı olmasa belə, 8-9 yaşlı uşağa demək ki, səndən futbolçu olmayacaq düzgün deyil də. Elə bir uşaq var ki, 11 yaşında, elə uşaq var ki, 14-15 yaşında açılışa bilər. Ona görə də o qərarları tez verib, uşağı da bir növ qırmaq düzgün deyil də ki, sən futbolçu olmayacaqsın. Yəni, ged başqa bir işinə məşğul ol, o düzgün olmaz. Ona görə də çalışırıq, işimizi düzgün quraq, hamıya diqqət göstərək, qayğı göstərək. Ondan futbolçu olacaq, olmayacaq, onu zaman göstərəcək. Onu bu başdan demək çox çətindir. Fərhad müəllim, məşqləri izləyirsiniz yəqin ki, potensiallı uşaqlar, istedadlı uşaqlar. Yox, əlbəttə. Məşqlərlə söhbət sad falan edirsiniz. Bilirsiniz, nətərdir. Bizdə indi akademiyanın rəhbəri keçən, biz burada qonaq olmuşduq, rəhbəri Hakan Sunal, o profesional bir işini bilən insandır. Onun bizdə olan 4 il ərzində qurduğu iş, bilirsiniz,
belə birinci gündən bugünə qədər biz onu hiss edirik. Hamı görür göz qabağında ki, onun gördüyü iş, qurduğu iş professional səviyyədədir. Onun da nəticəsi bugün göz qabağındadır. O dəsti xətlədə davam edirsiniz. Bəli, bəli, elə o səviyyədə də gedir. Yəni, onun qoyduğu o iş, əmək göz qabağındadır. Komandalarımız keçən ilə müqayisə eləyəndə bütün yaş qrupları, demək 10 yaşdan 19 yaşına qədər bizim 17-lərimiz 3-cü yeri götürdü çempionatda, 16-larımız 2-ci yeri götürdü gümüş medallar və qalan komandalar 3, 4, bir dənə 19-larımız 5-ci yeri götürdü. Yəni, qabaqla müqayisə eləyəndə çox irəldəyik biz. Biz başqa bir klublara gedəndə, oyunlara gedəndə bizlə başqa cür, bizə yanaşma başqa cürdür ki, bizim işimiz professional səviyyədədir. Yəni, o klublar da bunu bizə deyir ki, sizdə görürsünüz, o infrastruktur yüksək səviyyədədir, inventarın olması bizdə heç bir problemimiz yoxdur. Sağ olsun rəhbərimiz, bu ildən bizim yaş qruplarında istedadlı uşaqları biz maaş da veririk. Bizim demək 25-ə qədər uşaqlarımız var ki... Əslində o məsələni burada elə Vaqif Cavadov qaldırmışdı bizim verilişdə qonaq olanda ki, yəni elə uşaqlar var ki, onlar maaş almadılar ki, yəni evdə nəyəsə ehtiyacı olmasın uşağın, sabah o futbolu atmasın, sağam edəyiniz. Stimul kimi stimuldur. Ruhlandırır onları. Uşaq 16 yaşında, bizdə 14-15 yaşında uşaqlar, istedadlı uşaqları, hansı ki bizdə Bakıdan gələn uşaqlar var, şimal bölgədən gələn uşaqlar var. Biz onların yol pullarını da təşkil edirik. Onlara o verilən pul, yəni uşaqda da maraq yananır ki, mənim əziyyətim qiymətləndirilir. Fərad müəllim, Zaur əslində yaxşı bilər. Fərad müəllim, o vaxtlar Sumqayıtda, misal Sumqayıt komandaları oynayanda elə kimyakçısından, Xəzərindən, nə bilim, Poladından, Gənclər Birliyindən bütün komandalar oynayanda işıq dirəklərinə afişalar yapışdırırdılar ki, misal həftənin sonu Sumqayıt komandası oynayacaq. Maraqlıdır, Zaur. Misal üçün, bax, indi artıq müasir dövrdür, əvvəl kimi işıq dirəklərinə, yəni, plakatlar yazılıb, yapışdırılmır. Maraqlıdır, nə işlər görülür? Misal üçün, həftə sonu Sumqayıtları bir araya gətirmək üçün stadionda. Təbii ki, indi sosial şəbəkə dövrüdür. Plakatları artıq sosial şəbəkə postları, paylaşımları əvəz edir. Biz də yəni, məsələn, deyək ki, bir həftə o oyun, həftə sonu bir turun oyunu olandan sonra növbəti həftədən artıq yeni oyundan bağlı anonslara başlayırıq verməyə. Bir gün növbəti oyun filan komanda ilə bunu paylaşırıq. Növbəti gün komandanın məşqindən fotolar paylaşırıq ki, bu komanda ilə oyuna hazırlaşırıq. O biri gün məşqdən bir video, sujet paylaşırıq ki, bu komanda ilə oyuna hazırlaşırıq. Sonra, məsələn, hakim təyinatlar olursa, bu komanda ilə, X komanda ilə oyunumuz üçün hakim təyinatları. Yəni, həftə ərzində ta oyuna qədər hər gün, gündə heç olmasa bir, iki paylaşım sosial şəbəkələr üzərindən paylaşım edirik və daim bu azarkeşlərimizi, yəni izləyicilərimizi məlumatda saxlayırıq ki, unutmasınlar və bir gün qaldı, oyun günü, bir neçə saat sonra oyun başlayıq. Yəni, bütün paylaşımlar olunur ki, azarkeşlər xəbəri olsun komandaların oyunundan. Əgər azarkeşlərin xəbəri varsa, bizim ümumiyyətlə Sumqayıt futbol klubu olaraq, Sumqayıt komandası olaraq azarkeş problemimiz yoxdur. Ümumiyyət elə bir problemi çəkmirik. O Kapital Bank Arena elə olub ki, yəni biraz da hətta kənarda dayanıb oturmaq üçün yeri olmayıb, kənarda dayanıb setkanın dibində o dayanıb baxırlar. 1300 nəfərli tutumu var, yəni bu 1300 nəfər qeyd şərtsiz hər oyun dolur. Ki, mən bir çox oyunlarda görmüşəm şəxsən özüm, biraz yeniyəm klubda, mənə təcrüblü gəldi. Asla ki, işlər itiraz edirdilər ki, bizi buraxmadılar qapıdan, bizim yerimiz yoxdur, biz otura bilmədik, ayaq üstə qaldıq. Hansı ki, yəni böyük-böyük arenalarda oynayan klublar var ki, indi ad çəkib mən ara qızışdırmaq istəmirəm, amma 10 minli, 15 minli stadionda oynayan klubların 300-500 azarkeşi olur ki, bizim balaca yerimizə daim doğur və daim də tələbat var. Bu bir reallıqdır, reallıqı dilə gətirmək lazımdır. Yəni, Sumqayıt insanı futbolu sevir və bizdən bilən qalır ki, uğurlu nəticələrinə olar sevindir. İnşallah təzə stadion açılacaqdır, bütün azarkeşlərimiz gələcəkdir. Yeri gəlmişkən, elə işlədiyimizə görə, Mehdi Hüseynzadə şəhər stadionu artıq demək olar ki, gün söhbətidir də, bəlkə də saatlar açılış olacaq. Faiq müəllim, mən istəyərdim ki, bu yeni mövsümdə komandaya cəlb olunan futbolçulardan danışaq. Şəxsən sizin xoşunuza kim gəlir, misal yeni gələnlərdən, kim diqqətinizi cəlb edir, daha çox onun oyununa baxanda istirahat edirsiniz, zövq alırsınız onun oyununu izləməklə? Biz bu mövsüm qıraqdan 7-8 nəfər cəlb eləmişik, onların içində təbii ki, hamısına baxıb seçmişik, baş məşqçi
başda olmaqla bizim... Biraz gecikdiniz əslində transferlərə, ancaq sonradan belə klubdan aldığım məlumat verir ki, transfer elədi ki, məsələn bir futbolçunu bəyənirsən, amma götürməyə tələsmirsən. Fikirləşirsən ki, ondan daha yaxşısı gələcək. Baxıb seçmək. Bu da zaman aparan. Əslində asan bir iş deyil. Bizdə keçən ildən bizdə scout departamenti yaradılıb. Futbolçulara orada baxılır. Sonra təqdim olunur baş məşqçiyə, baş məşqçi də baxır köməkçiləri ilə. Onlar da bəyənirlərsə, bəli, götürürük. Ona görə bu yay biraz əziyyət çəkdi. O baxımdan ki, futbolçular çox gəldi həddindən artıq, amma seçim eləməyə biraz risk eləmirdi. Çünki keçən mövsümün əziyyət oldu, komanda tam yaxşı yığılmamışdı deyə istəmədiyi həmən səhvləri bu il eləyək. Ona görə biraz ləngidik, gecikdik. Amma sonunda da istədiyimiz futbolçuları götürdük. Elə yeni məşqçilər heyəti, Samir Abbasov məşqçilər heyəti korpusu gələndə də biraz narazılıq var idi ki, bizdən əvvəlki məşqçi yığıb heyəti, bizim bulan xəbərimiz tam doğru, nəticə verə bilmirik. Ona görə də məşqçilər korpusu, başda Samir Abbasov olmaqla. Yeri gəlmişkən, baxırlarsa Samir müəllimdə, Seymur müəllimdə salamlayıq, mübariz müəllimdə yeri gəlmişkən. Bəli, bəli. Bəyənmədiyi, istəmədiyi futbolçuları yola saldıq, yollarımıza ayırdıq. Deyirlər, Morata gedəcək. Nə qədər bizim xəbərdir? Gedəcək deyəndə ki, müqaviləsi bitir bu mövsüm. Amma yenə də oturub müzakirə eləyəcəyik, bizə lazımdırsa, özü ilə danışacaq, özü qalmaq istəyəcəksə, istəməyəcək, o ayrı bir mövsüm. Tam dəqiq deyil, yəqin. Tam dəqiq deyil. Ümumiyyətlə, Sumqayıta gələn əcnəbilər gəlməmişdən qabaq çox fikirləşirlər, baxırlar, ölkəni araşdırırlar, onlar üçün yad bir yerdir. Bir tanış varsa onunla zənləşib danışırlar ki, mütləq ki, soruşurlar, çünki obrisi klublarda hamısının yerliləri var çoxsun. Məsələn, İsraildən gələn, buradakı neftçidə oynayan İsraili var, ondan məsləhət alır. Murata demişkən, Murataya biraz çətin olub, çünki Yaponiyada burada oynayan yoxdur, ona görə... Bəs fərqli-fərqli mentalitetlər, şəhər... Amma gələndən sonra, o dediyim əcnəmlər 90-95% buranı bəyənir. Sumqayıtı başda olmaqla, çünki Sumqayıt da oradan yaşamalı şəhərdir. Çünki Sumqayıtda qalırlar onlar. Biz adətən onlara izah edirik ki, Bakıda qalmaqdansa, gəl Sumqayıtda qal. Futbol oynamaq istəyirsənsə, mən şəxsən özüm hamısına deyirəm ki, futbol oynamaq istəyirsənsə, Sumqayıtda qal. Çünki Bakı biraz qarışıqdır, gəlib getməkdir. Məsafə var, vaxt cəhətdən. Əziyyətdir, amma sonra qalandan sonra görürlər ki, düzdür, yəni... Düzgün məsləhət vermişsiniz. Düzgün məsləhət verir və çox bəyənirlər. Sumqayıtın özünü də çox bəyənirlər. Düz arada gəlib gedirlər Bakıya, gəlirlər, gəzirlər, gedirlər. Özüm bilirsən, gözəl bulvarımız var. Niyə də o gəlib getməzlər? Dəniz kənarında elə çıxıb o hava, təmiz havanı udmaq nəyə desəz deyər. Ümumiyyətlə, futbolçular üçün yəqin ki, hər cür şərait yaradılıb da, süper ama. Əslində, orada bir kompleks var, yaşayış kompleksi. Orada məskunlaşır. Bütün futbolçulara orada ev tuturuq. Orada qalırlar, ona görə bir-birlərinə də yaxındırlar, bizə də rahatdır, onları həm... İstənilən vaxt bir yerə toplaya bilirsiniz. Bəli. Uyğunlaşmalar da daha rahatdır. Çox rahatdır, oralar da çox gözəldir, özləri də bəyənirlər, çıxılıb gəzirlər, hər bir şərait də var orada. Ona görə heç Bakıya gedib qalmağa heç can da atmırlar. Ehtiyac yox. Münasibət də yaxşıdır, onları hamı tanıyır Sumqayıtda, şəhərə çıxanda... Biz qonaqpərvər millətdir. Yaxınlaşırlar, yəqin ki, azərkeşlər də ki, mən inanıram ki, bütün Sumqayıtın hətta məşqlərin belə izləməyə gəlirlər. Sumqayıtda futbola doğrudan... Sumqayıtda futbola yanaşma tam başqadır. Həm futbolçulara olan diqqət də başqadır. Adi məşqdən çıxırlar futbolçular, azərkeşlər az yaşlılardan tutmuş böyülərə kimi yaxınlaşırlar, şəkil çəkdirirlər futbolçularla. Dükanda belə haradasa... rastlaşırlar, orada şəkil çəkdirirlər. Yəni, futbolçuların özlərinə də çox maraqlıdır. Çox xoşdur bu onlar üçün. Çox sağ olun. Sağ olun. Təəssür olsun ki, vaxtımız azdır. Yekunlaşır, sağollaşmaq məcburiyyətindəyik. İnşallah qarşıdakı, nə bilim, aylarda, həftələrdə yenə də dəvət inşallah qismət olsa yenə görüşərik. Siz sağ olun, uğurlar doğma Sumqayıtımıza. Gözləyirik, bütün uşaqları gözləyirik, Sumqayıtlar. Belə, əziz tamaşaçılarımız, idman səhərə ayrılan birinci vaxtın sonuna gəldik, çatdıq. Amma sırada idman xəbər və hava haqqında məlumat var. Biz fasilə edək, siz isə İdman TV-ni izləməkdə davam edin. Görüşərik. İkinci hissədə, hələlik.
Yeniden hoş gördük her birinizi, hörmətli tamaşaçılar. İdman Səhərin ikinci hissəsi efirdədir. Birinci hissədə çox maraqlı qonaqlarımız oldu. Eyni zamanda sizə idman xəbərləri haqqında da məlumat verdik. Həm də idman xəbəri bir qədər əvvəl, yəqin ki, baxdınız, idman xəbərdə də sizə idman xəbərləri haqqında ətraflı məlumat verildi. Biz də elə idman xəbərlərlə davam edirik. İdman xəbərdə verilməyən idman xəbərlərindən xəbərlər çatdıracağıq sizə. Misal üçün, əvəzedicilərin çempionatında haqqında məlumat vermək istəyirəm. Çünki orada oynayan insanlar da var ki, hal-hazırda ekran başındadır. Onlar da sizlər özləri haqqında məlumatları ekran vasitəsilə idman kanallarına eşitsinlər təbii ki. Premier Liqa haqqında ara sıra elə verilişin əvvəlində 10-cu tur haqqında məlumat vermişdim. Deməli, 10-cu tur həm də əvəzedicilərin heyətində deməli, daha doğrusu yarışında keçirilib. Hansı nəticələr qeydə alınıb, yəqin ki, maraqlıdır. Duran Tovuzun Qarabağlı, əsas komandaların 2-2 hesablı heçsiz haqqında məlumatınız var yəqin ki. Əvəzedicilərin qarşılaşmasında isə bir-bir hesablı bərabərliyi qeydə alınıb. Neftçi 2 komandası Səbail 2-ni 5-1 hesabı ilə məğlub eləyib. Əsas komandalarında görüşündə Neftçi qələbə qazanmışdı. Qəbələ 2, Araz Naxçıvan 2-ni 1-0 hesabı ilə məğlub eləyib. Kəpəz 2, Zirə 2-yə 0-4 hesabı ilə uduzub. Və nəhayət Sabah 2, Sumqayıt 2-ni, yəni əvəzedici heyətlərdən geridə söhbət. Sabah komandası 4-3 hesablı qələbəyə sevinib. Bax belə, bu da əvəzedicilərin 10-cu turda qeydə alınan nəticələri var idi. Xəbərlərimiz çoxdur Orxan, amma istəyərdim ki, əgər mümkündürsə biz, bəli, mümkündürsə biz bağlantımıza keçək. İbrahim olacaq canlı bağlantıda bizlə. Karate haqqında bizə məlumat verəcək. Karatenin çox maraqlı bir, və əgər bizi İbrahim eşidirsə, bizə idman haqqında məlumat verəcək canlı-canlı səhər-səhər. Salam, sabahınız xeyir, gününüz uğurlu və sağlam kesin. Hazırda mən Əlbəyaxa Döyüş Liqasının məşqindəyəm. Biz bugün Əlbəyaxa Döyüş İdman növü ilə sizləri tanış edəcəyik. MMA ilə bu idman növün fərqi və eyni zamanda hərəkətləri sizlərə göstərəcəyik. Təbii ki, tək olmayacaq mənimlə bir yerdə Əlbəyaxa Döyüş Liqasının yeni zamanda baş məşqçi Mübariz İbrahimov. Xoş gördüsün, Mübariz Məlim. Salam, sağ olun. Mübariz müəllim, mən istərdim, biz qaydalara keçmədən öncə bu idman növünün ölkəmizdəki bir növ inkişafından danışardınız qısaca olaraq və neçə yaşından bu idman növünə başlamaq olar? Mən onu qeyd edirəm ki, bu Əlbəyaxa döyüş növü daima olubdur, bizim gücü sütunlarına göstərilib. Hal-hazırda Daxili İşlər Nazirliyinin idman cəmiyyətində bu idman növü çempionatı keçirildi. Tək buna baxmayaraq, Beynəlxalq Federasiya 2006-cı ildən yaranıbdır. 2017-ci ildən də Azərbaycanda Əlbəyaxa döyüş idman növünün təsisçisi və direktoruyam. Hal-hazırda bu idman növünü Azərbaycanda inkişaf etdiririk. Bir sözlə maraq var. Maraq var ki, budur ki, bizim idmançılar həm Avropa çempionatında, həm Dünya Kubokunda, Dünya çempionatında iştirak edirlər. Məlim, mən istəyirəm, vaxtımız azdır. Hərəkətlərlə izləyicilərimizi tanış eləyək. Bir neçə hərəkət göstərərdiniz bu idman növünə xatırlar. Bu idman növünə mən sizə qeyd edirəm ki, bizim gördüyünüz bu idmançılar profesional döyüşəndir. İdmançılarımızda Dünya və Avropa mükafatçılardırlar. Səlim Asif, Nəbiyev bizim idmançılarımız bunlar. Çox köşə biz MMA döyüş idman növünə iştirak edirlər. Həm universal döyüşdə, həm Əlbəyaxa döyüş növlərində. Mənim xüsusi hərəkətlərdən hansıları göstərmək olar? Yəni bu idman növünə xas olan hərəkətlər. Bu idman növünə xas olan odur ki, əl-ayaq zərbələridir. Həmin dediyinizi idmançıların üstündə zəhmət olmasa göstərdiyimiz kimi, bu gördüyünüz kimi zərbələr üzərində işləyirlər, ayaq zərbələri və fəndlər üzərində çalışırlar. Atışlardır, hamısı sınırımızı fəndlərimiz də daha doğrusu, indi onları da özümüz üçün göstərərik inşallah. Həm əsas da bizim profesional döyüşdə geyimlərimiz şortiklə olur və bir də bizim geyim közümüz bu kimonoydadır. Məlim, bu idman növünün MMA ilə hansı fərqləri var? Yəni, o məqama toxunardı. Bunun bir variantı var ki, MMA-ya tam bənzərdir, amma qaydalarında çox fərqlidir ki, bu idman növündə yalnız biz idmançıları 5 round üzərində 3 dəqiqədən çıxış edirlər, kimonosuz geyimdədirlər, amma kimonolu geyimdə elə bil ki, 5 dəqiqə, yəni vaxtsız döyüş aparırlar. Digər hansı? Həmən geyimlər, bizim profesional geyimlərimiz ağ və bu geyimdə də döyüşlərdə bu gördüyünüz kimi
geyimlerimiz iki rəngdə olur, ağ və yaşıl geyimdə. Bunların fərqi nədir bəs? Yəni ağ və döyüşlədir, əl-ayaqdır, burada düzdür, həmən zərbələrdir. Sadəcə gördüyünüz kimi fəndlər də burada həm bir neçə idman növünün tətbiq olunubdur. Belə deyim, judo fəndləridir, sambo fəndləridir. Hətta burada boksun zərbələridir və karatenin bir neçə fəndə zərbələri var ki, əyaq zərbələri burada tətbiq olunubdur. Həmin zərbələrdən bir neçəsini göstərə bilərsinizmi? Mümkündürmü? Orxan müəllim, bu bizim aid olan şey Orxan müəllim bu haqqda şey eləyir. Bizim bilirsiniz ki, kapitan komandamızdır. Orxan müəllim də Elçin müəllimlə işləyirlər. İnşallah ayaq zərbələri, əl ayaq zərbələrini göstərərlər. İnşallah oradan da fəndləri tətbiq edərlər ki, əl ayaq zərbələrindən sonra da fəndlər də göstərilir. Zəhmət olmasa idmançılarımız hərəkətləri göstərsinlər, izləyicilərimiz də baxıb tanış olsunlar zərbələrini. Siz fənd 1-2 zadın böyük. Hətta bu zərbələ görsə, əl ayaq zərbələrli rəqibin ayağını tutaraq onu yan üstə fəndləri atırlar. Bütün fəndlərin, güləş növlərinin fəndlərin hamısı burada tətbiq olunubdur. Yəni, bir sözlə, yəni bu idman növünün içində demək olar ki, bütün idman növlərinə xas ola biləcək hərəkətlər mövcud. Bu idman növdür, ona görə də əl-ayaq zərbələridir, ona sonra fəndlərdir, sındırıcı fəndlərdir, hamısı burada tətbiq olunub ki, əsas da bunlar nədir? Götürübdür, güc strukturlarına, belə deyim də, Daxili İşlər Nazirliyində, Milli Təhlükəsizlik Nazirliyində, Müdafiə Nazirliyində, bütün heyətlərində bu idman növündən tam səmərəli istifadə etmək üçün. Qariz müəllim, bəs valideynlər tərəfindən necə, yəni maraq nə dərəcədədir, övladlarını gətirib yazdırmağa baxımından? Yəni, ümumiyyətlə, valideynlərə buradan nə demək istəyirəm? Mən buradan bütün valideynlərə müraciət etmək istəyirəm ki, bu idman növü çox, belə deyim, təkminləşmiş bir döyüş idman növüdür. Döyüş növü ilə bərabər güləş növüdür. Burada bizim idmanda, bu idmanda məşğul olanlarımız da çoxdurlar. Gələn də var. Bizim bir neçə bu. Mən də hamıya belə müraciət edirəm ki, bu idman növü ilə məşğul olmağa övladlarını rəva bilsinlər. Ona görə ki, bu idman növündə bütün, bəyək dediyim kimi, cəmlənir bütün idman növləri. Bütün idman növüdür. Yəni, bunu da belə deyim ki, o adı döyüş olduğuna baxma, bu idman növündə çox qaydalara riayət olunur ki, ağrıcı fəndlər və zədədən tam demək olar ki, azaddırlar. Çox burada o bir idman növündən fərqli olaraq ağrıcı fəndlər də, ağrıcı fəndlər qadağan olmuş hərəkətlərə tam qadağan qoyulur ki, o hərəkətləri zədələr olmasın. Sizə təşəkkürümü bildirirəm, Mübariz müəllim, tələbələrinizə, həmçinin Əlbəyaxı Döyüş Liqasına gələcək işlərində uğurlar arzu edirik. Ümid edirik ki, çoxlu tələbələrimiz olacaq və bizi izləyən izləyicilərimiz də baxdılar, tanış oldular. Düşünürəm ki, xoşunuza gəldi və övladlarınızı gətirib yazdıracaqsınız. Elə Mübariz müəllim də təsdiqləyər, yəqin ki, bu idman növündə yaş limiti yoxdur. Kim istəsə gəlib rahatlıqla məşğul ola bilər. Bəli, bizdən bugünü çatdıracaqlar bu qədər. Növbəti günlərdə fərqli idman növlərinə sizləri tanış edəcəyik. Bizi izləməyi unutmayın, sözü studiya ötürəm. Çox sağ ol, İbrahim. Bəli, çox düz vurguladın, izlədik, xoşumuza da gəldi. Çox sağ ol ətraflı məlumat üçün. İdman xəbərləri ilə davam edirik vaxt itirmədən. Bugün, yəni 23 oktyabr, Albaniyanın paytaxtı Tiranada U23-lər arasında dünya çempionatı başlayır güləş üzrə və bizim 25 güləşçimiz hazırda oradadır. Adlarını vaxt cəhətdən sadalaya bilməyəcəm, amma onu deyə bilərəm ki, 9-u sərbəst, 10-u Yunan Roma, 6-sı isə qadın güləşçi olaraq bu mübarizəyə qoşulub və nəticələr nə olacaq? Həftə qarşıdadır hələ, qeyd etdiyim kimi 29 tarixinə qədər bu yarış davam edəcək. Çempionat haqqında ən son xəbərləri də elə bizdən eşidəcəksiniz və düşünürəm ki, bu çempionatı da izləməyə dəyər. Bu haqda sizə ətraflı məlumat verəcəyik. Və növbəti maraqlı bir sujetin elə bir ki, daha bir növbəti maraqlı sujeti sizə təqdim edəyim. Qeyd edəyim ki, bu futbol tarixinin ən maraqlı transferlərinə həsr olunub bu sujet. İzləyin, qayıdacaq. Vaxtının futbol
əfsanələrindən biri Alessandro Del Piero İtaliya futbolu haqqında maraqlı bir açıqlama verib. Qeyd edib ki, İtaliyada futbol artıq darıxdırıcı olub. Çünki səviyyə keçmişdən müqayisədə aşağı düşüb. Əvvəllər burada Avropanın ən güclü futbolçuları oynayırlarsa, indi İngiltərə Premier Ligasına, Almaniya, hətta Fransaya gedirlər, legionerlər. Təəssüf ki, bugün biz dərhal nəticə tələb edən və daha sürətlə inkişaf edən bir cəmiyyətdə yaşayırıq. Amma hamıya xatırlamaq istəyirəm ki, üzüm ildə bir dəfə yetişir. Bizim futbolçulardan gözləntilərimiz çoxdur və onlar bunu hiss edirlər. Onlardan həmişə qalib gəlmələrini, uğur qazanmalarını və rəqabətə davamlı olmalarını xahiş eləyə bilərsən. Bununla belə idmanda həyatdan həzz almaq lazımdır. Boşa vaxt sərf eləmək düzgün deyil. Alessandro Del Piero deyib bu sözləri. Bilmirəm, daha razısınız, yoxsa yox. Bəli, elə idmandan da zövq almaq lazımdır. Əziz tamaşaçılarımız, bugün bizə ayrılan idman səhərin sonuna gəldik, çatdıq. Əslində bilmədik bir saat yarım necə gəldi, hardan keçdi. Çünki bura çox maraqlıydı və inanırıq ki, ekran qarşısında bizi izləyən zaman da sizin üçün vaxtınız çox xoş, səmərəli keçdi. Çünki ən faydalılarını, ən maraqlılarını təqdim etdik. Yeni həftəniz, yeni gününüz uğurlu olsun. Sabah yenidən eyni saatda, eyni məkanda efir bələdçiniz mən Xəyilə və Orxan Süphan olacaq. İdman TV-də qalın, biz gedirik. Əzizdən müğayət olun, hələlik.